Fransa'da COVID-19 pandemiyası ile əlaqədar olarak sanitar məhdudiyyətlərə karşı etirazlar yeniden baş kaldırıb. Ölkənin Daxili İşlər Nazirliyinin məlumatına görə, hakimiyyətlə razılaşdırılan aksiyalarda 32 mindən çox nümayişçi iştirak edib. Məlumata əsasən Parisdə epidemioloji vəziyyətə görə tətbiq edilən peyvənd keçidləri və məhdudiyyətlərlə razılaşmayan aksiyacılar bütün qadağaların ləğvini tələb edib. Bundan əlavə nümayişçilər qiymət artımına, xüsusən də yanacağın bahalaşmasına etiraz ediblər.